Herkese selam, kanalıma ve yeni vloguma hoş geldiniz. Bu arada kanalıma yeni gelenler var, buradan da her birini selamlıyorum. Çok sağ olun ki destek olursunuz, minnettarım, Allah razı olsun. Baxan gözleriniz, yorum yazan elleriniz var olsun. İnşallah sual cevap videosu isteyenler olur. İnşallah bir gün sual cevap videosu da çekip paylaşarım. Mən daha da yakından tanımış olarsınız. İndi uşaqlara səhər-səhərdir artıq yemək hazırlayıram. Mənim uşaqlarım səhər yemək yemir deyə ona görə nə istəsələr sevə-sevə hazırlayıram ki səhər-səhər qonlar bircə səhər-səhər çörək yesinlər. Ac qalmasınlar. İndi çörəyin üzərinə şokolad istədilər sürtəm yesinlər. Amma ilk öncə çörəyi bu şəkildə doğrayıb qoyacağım biraz tufanın içində biraz çörəyi qızdırıb sonra üzərinə şokolad çəkəcəm ki yesinlər. Çünkü bizde səhər çörek yeyilmir deyə en çok da uşaqlar heç yemir. Ona göre onlar səhər-səhər yemek istəyəndə mən sevinirəm ki uşaqlar səhər yemek istəyiblər, səhər-səhər yemek yiyəcəklər. İndi tufqan taxtım biraz isinsin ki çörekləri yığım içərisinə biraz qısın. Çörekləri tufqan içində qoydum belə qeşək qurudular, həm də isti oldu. Biz kətdə olanda atamgildə həmişə odun peçi olurdu. Odun peçi indi qaz çəkilibdi. Əvvəllər qaz yox idi. Odun peçinin üstündə elə qızdırırdı çörəyi. Həm quruyurdu, həm də isti olurdu. Götürüb yeyirdi. Xoşumuza gəlirdi. Qəşək kendir çörəklə. İndi də bizdə odun peçi yoxdur. Mən də tufqanın içində düzdür. Əvəz elədim. Ne istersen Yusufan? Hiç ne. Her azı bir tanesini edeyim, iki tanesini. Üç tane. Üç tanesini edeyim her azı. Her azı üç tane ele. Üç tane edeyim. Yok, aynı. Bize bir tane ele, sağda iki tane. Yok, ben yemirəm ki. Dedim size edeyim. Yaxşı, bizə bir dənə. Bir dənə. Hı-hı. Uşaqlara yeməklərini verdim, uşaqlar yeməklərini yeyirlər. Mən də biraz ətim var idi, onları doğruyum. Həm yerləşdirim pişirəcəyim qədərilə ayrı-ayrı paketlərə, həm də indi pişirəcəm deyə fikirləşirəm, görüm nə pişirəyim, istəyirəm quru yemək pişirəm, sulu yox, bir tərəfdən də elə qalmışam, belə uşaqlar quru yemək istəyir, yoldaşım da xəstələnibdir, üstü bizə sağlıq, istəyirəm ki, biraz da sulu yemək pişirəm yoldaşım üçün. Çünki adam xəstə olanda quru yemək yeyə bilmir da, amma sulu yemək olanda yenə yemək olur. Uşaqlara biraz yəqin ki, ətlə kartoşka falan qızardaram, biraz da yoldaşım üçün duru yemək hazırlayaram. Düzdür, bizdə yeməkdə problem yoxdur, yəni nə pişirsəm evdə hamı oturub yer, ay uşaqlar deyər, mən bu yeməyə xoşlanmıram, o yeməyə xoşlanmıram, yox. Bizdə elə şey yoxdur, o barədə çox şükür. Rahatam. Bircə səhər-səhər problem olur, yemirlər. Yəni onu da çox məcbur etmirəm. Özləri hava istəsələr, onda da verirəm, yeyirlər. Əti doğrayınca yəqin ki, fikirləşərəm sulu yeməkdə nə pişirəcəyimi. Biraz ət yudum, bunu qoyacağım indi qaynasın. Ona bu ət pişincə mən də başqa işlərimi görüm, sonra gəlib yeməyimi pişirərəm. Keçdim otaqlara, biraz quruyan patırlarım var idi. Onları qatlayıram yerlərinə. Evləri toz soranlayıb, silib süpürəcəm. İkinci patırları qatlayım, çünki patırlar quruduqca qatlayıb götürməsən, qalır üst-üstə yığışır, sonra da çətin olur qatlayıb götürmək.
Böyle paltarları da katladım. Şimdi bunları da yığım yerlerine. Evləri süpürdüm, sildim, amma çox çəkmədim, çünki çox uzun olur deyə. İndi də keçdim toz almaq işinə, tozları da alım. Çünki evi nə qədər təmizləyirsən, təmizdə evin tozunu almasan, pəncərədir, şiqaflardır, tozunu almasan, elə bil ki, təmizləmirsən. Hər gündə nə qədər də toz alsan, Bizdə də həyət evi olduğu üçün hər yan toz torpaq olur. Gərək gündəlik təmizləyəsən, toz alasan. Hələ buna baxın. Mən evləri təmizləyincə gəldim ki, göyə kartuşka götürüb yuyur. Təmiz buraları eləyib su. Özünə kartuşka qızardır. Elə yaxşı oldu. Yudun, mama götürsün, qızarsın, yemək pişirsin. Teber ya budu çistik kartuşku. Özün pişirəsən indi onu sən? Yox. Buraları kim təmizləyəcək və buraların suyunu? Sən. Mən? Mən təmizləyib getmişdim. Sən niyə bu günə qoydun buraları? Bilmirəm. Bilmirsən, bəlkə kim bilir? Qaqan, o eləyib. Qaqan elədi. Versən, mama soysun, pişirsən. Ver, mama soysun, pişirsən. Yox, o bıçağı yox, o başqa bıçağı. Nə pişirəsən ki, özəyəsən, bu kartuşka yuyubsan? Rost kartuşka qızartacam. Kartuşka qızardasan? Niyə mamaya demirdin ki? Sən istəyirdin eləmək sürpriz. Mən sürpriz istəyirdin eləmək, sürpriz eləmədim. Niyə tadı işimi artırıbsan? Bilirsən, bütün buraları eləyibsən su. Desəydin, ondan yaxşı idi. Özüm gəlib pişirərdim. İndi buralarda sən təmizləyəsən. Yox. Уже две картошки готовы. Yusuf da özü soyduğu kartoşkanı doğrayıbdı. Özü doğrayıb bunları. İndi yeməyimi pişirim, sonra ben kartoşkasını qızardacağım. Dedim, ver, mən doğrayım. Dedi, yox, mən belə xoşuma gəlir. Duzunu, üstü, otunu, sarı kökü də hamısını əlavə eləyib içinə, hazırdır. İndi bunu da pişirəcəm, yesinlər. Yeməyim artıq mənim hazırdır. Biraz kartuşka qızartdım, yanında da ət. İndi də biraz sulu yemək pişirəcəm. Onda mərci supu pişirəcəm. İndi mərci supunu da pişirəyim. Şükür bugünə yeməyimiz hazırdır. İndi də istədim ki, çoğundur salat eləyəm.
5 tane çoğundurdu, yaxşıca yumuşam, kaynatmışam. İndi bunların qabıqlarını soyub süzgəsindən keçirdəcəm. Haradasa 9 tane de sarımsaqdı, 9 diş sarımsaqdı. Bunları da yumuşam, bunu da süzgəsindən keçirdəcəm. Çoğundur salatına qoz da əlavə edirlər. Reseptində qoz da var, amma mən qoz əlavə etməyəcəm. Çünki uşaqlar istəmədi, dedi tək çoğundurla sarımsaq, bir də mayonez əlavə et. Məndə də uşaqların istədiyi kimi hazırlayıb çuğundurların qabığını soyub süzgəcdən keçirdəcəm. Çuğundur salatını çox adam çuğunduru ət maşınından da keçirdib salat hazırlayır. Ət maşınından keçirdəndə amma suyu çox çıxır deyə yaxşı olmur. Ona görə süzgəcdən keçirdəndə yaxşı olur. Sarımsağı da süzgəcdən keçirdəcəm. Biraz da duz əlavə edirəm. Çox əlavə etməyəcəm, çünki mayonez duzludur deyə biraz əlavə etdim. Salatım artıq hazırdır, inan çox ləzzətlidir, həqiqətən sizlər də hazırlayın. Həm xeyirli, həm faydalı salatdır, həm də az ərzaqlarla başa gəlir, dadı da ki, çox ləzzətlidir. Sizlər də hazırlayın, hazırlayacaq hər bir kəsədən nuş olsun. Bugünlük də bizdən bu qədər, sevərək, bəyənərək izlədiyiniz bir video olmuşdu. Sağ olun, gələn videolarda görüşmək ümidi ilə.